Bu dəqiqələrdə Milli Məclisin plenar iclasında Millət Vəkili Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın təşəbbüsü ilə 28 may Respublika günü münasibəti ilə amnistiya elan edilməsi ilə bağlı layihə müzakirə olunur. Amnistiyaya 10 min nəfər şamil olacaq amnistiya. Onlardan 3500 nəfər azadlıqdan məhrum edilənlərdir. Daha ətraflı məlumatı ANES-in Milli Məclisdə olan xüsusi müxbiri İlkin Kərimov çatdıracaq. Salam İlkin. Salam Xatirə. Buyur İlkin, ətraflı məlumatları səndən alaq. Qeyd edeyim ki, Heydər Əliyev Fondunun prezidenti birinci xanım Mehriban Əliyevanın təşəbbüsü ilə 28 may günü münasibəti ilə Milli Məclisə daxil olmuş amnistiya aktının müzakirəsi bir neçə dəqiqə əvvəl başa çatdı və deputatlar tərəfindən səsə qoyularaq qəbul olundu. Və müzakirələr zamanı qeyd olundu ki, indiyə dək 1995-ci ildən bugünə kimi 61 əf sərəncamı imzalanıb, o cümlədən 10 amnistiya elan olunub ki, onlardan 3-ü məhz Heydər Əliyev Fondunun təşəbbüsü ilə başlayıb. Bax, bu indiyə dək olan 3 deməli, amnistiya aktında 2007-ci ildə 9877 nəfər, 2009-cu ildə 9564 nəfər və 2013-cü ildə 10040 nəfər deməli, məhkum azad edildi. Və sonuncu, dördüncü təşəbbüs amnistiya aktı ilə 10 min insanın deməli, bu əhatə dairəsində də düşəcək və onlardan təkcə 3500-ü cəzasının çəkilməmiş hissəsindən azadlığa buraxılacaqdır. Və qeyd edeyim ki, birinci xanım Mehriban Əliyeva çıxışında bildirdi ki, insanlar Heydər Əliyev Fonduna son ümid yeri kimi baxırlar və biz də bu ümidləri doğrultmağa çalışırıq. İnsanlar ola bilər ki, həyatda səhv eləsinlər və onlara şans vermək lazımdır. Və gəlin birinci xanımın müsahibəsindən bir hissəyə qulaq asaq. Bugün azadlıqdan məhrum olmuş minlərlə həmvətənlərimizin ən böyük ümidi azadlığa çıxmaq, ailələrinə qovuşmaq və normal həyat tərzini qurmaqdır. Onları bağışlamaq, onlara yeni şans vermək, həyatlarında başqa yolu, cinayətə yer olmayan qanunlara hörmətlə yanaşma prinsiplərində qurulan yeni ömür yolunu vermək deməkdir. Hörmətli həmkarlar, amnistiya aktının layihəsinə əsasən böyük ictimai təhlükə törətməyən cinayətlərə görə məhkum edilmiş bütün şəxslər cəzadan azad ediləcəkdir. Təşəkkür edirəm İlkin ətraflı məlumatlarına görə. Təşəkkür edirəm. Bu, ANES-in Milli Məclisdə olan xüsusi müxbiri İlkin Kərimov idi.